Amillerimizden biri deyir ki, xəstəlik törədən amillərisən, çalış ki özündən kənar edəsən. Siz də çalışın bu xəstəlik törədən amilləri özünüzdən kənar edin. Durun, havaya çıxın. Dünyanın elə bir ölkəsi yoxdur ki, bizim bulvarımızdan gözəl olsun. Çıxın bu bulvarımızda gezin. Kənd yerlərimizdə şükür Allaha, müxtəlif ağaclarımız, sahələrimiz, evinizin ətrafında çıxın, gəzin, sağlamlığınızı qorun, qapılmayın evdə. Hər bir kəs, mən bir neçə dəfə demişəm, yenə təkrar edirəm, ağlı sağlam olanların canı sağlam olur. Aydındır, amma həm də diqqət edirlər ki, bacardıqca evdən çıxmayın, çünki ətrafda koronaviruslu daşıyıcılar ola bilər. Təbiidir, evdən çıxmayın, bu müddət ərzində kütləvi yerlərə getməyin. Kütləvi yerlərdə yoluxmaq daha, insan çox olduğu yerlərə getməyin. Əlbət ki, insan bu müddət ərzində getsə yoluxma ehtimalı var. Oturun evdə, bayramınızı yaxşı keçirdin, otaqlarınızın havasını tez-tez dəyişin, gözəl neymətlərimizdən yeyin, sağlamlığımızı qoruyun. Müzik